Təhsil Nazirliyindən verilən məlumata görə prosesin əsasən 4 sentyabra dək həyata keçirilməsi, 15 sentyabra dək isə tam yekunlaşması nəzərdə tutulur. Yerlərdə şagirdlərin dərslik təminatı prosesinin bütün təhlükəsizliyi və sanitar epidemioloji normalara, eləcə də Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə əməl edilməklə həyata keçirilməsinə, prosesdə iştirak edən hər iki tərəfin yüksək məsuliyyət nümayiş etdirməsinə dair müvafiq tapşırıqlar verilib. Bu haqda daha ətraflı məlumatı arxa saytından əldə edə bilərsiniz.